Bax, bu da krisaların yeridir. Bax, bax, bax. Hamısı bu şəraitdə, bu vəziyyətdə. Vicdanlı insanlardan kömək istəyirəm. Allah özü kömək olsun. Allah məni bu günə qoyanı pis günə qoysun. Allah ermənilərin başına göydən daş salsın. Füzuli rayonundan məcburi köçkün düşmüş Hürü Mustafayeva 1993-cü ildən bu günə kimi çadırlarda yaşadığını deyir. Şikayətçinin bildirdiyinə görə hazırda o Keşlə qəsəbəsində çadırda yaşayır. Problemi ilə bağlı dəfələrlə əlaqədar qurumlara müraciət etsə də heç bir nəticə olmayıb. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bax, Qaşqının bu şəraitdə yaşaması, məcburi köçkünün yaşadığı, gözəl Bakı şəhərində yaşadığı yer budur. Bax, bu butulkalardır, su qoyuruq ayağımız altımıza, başımıza qızdırmağa. Bu da yaşadığım yer. Bu çadırdır, göy çadır, bax. Bütün məmurlar gəlib, çəkib, baxıb, hər yerə demişəm, bütün məktublarım da var, yazılarım da var. Bu da mənim kuxunamdır, bax, bu da krisaların yeridir. Bax, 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 hamısı bu şəraitdə, bu vəziyyətdə. Vicdanlı insanlardan kömək istəyirəm. Allah özü kömək olsun. Allah məni bu günə qoyanı pis günə qoysun. Allah ermənilərin başına göydən daş salsın. Yaşadığım yer, şəraitim budur, kuxnam budur. Bax, bunlar hamısı. Bura çöldür, bax, çöldə yaşayıram. Çöldə yaşayıram. Kömək edin, xeyirxah bəndələrdən. Yalvarıram, gözəl Bakı şəhərində yaşayışım budur. Axı, buna heç vaxt prezidentimiz razı olmaz. Ancaq mən çatdıra bilmirəm. Prezidentimə mən bu şəraitimi çatdıra bilmirəm. Heç kim də çatdırmır, kömək eləmir. Hamı gəlib, baxıb, bütün məmurlar baxıb da, çəkib də, aparıb da. Amma heç bir tədbir görülmüyüb bu vaxta qədər. Bu vəziyyətdəyəm, xahiş edirəm, kömək eləyin.